Salam. Mənim ləzzətli mətbəxmə xoş gəldiniz. Bu gün sizlərə körpələr üçün ətli, tərəvəzli sup hazırlayacağam. Bizə lazım olan ərzaqlar: soğan, kök, brokoli, kartof, xırda verməşil, ət, yağ, duz olacaq. ilk öncə yağımızla soğanımızı qovrulub sonra yağ soğanla birlikdə ətimizi qovrulurub Sonra ətimizin üzərinə biraz sarçök əlavə edirik. Ətimiz yaxşı qovrulduqdan sonra üzərinə su əlavə edirik. Və qovruq ətimiz yaxşı bişsin. ətimiz bişdikdən sonra tərəvəzlərimizi əlavə edirik. Kartofumuzu, kökümüzü brokoli və xırda verbaşlığımızı əlavə edirik. Bişməsi üçün gözləyirik. Şorbamız yarım saat, 40 dəqiqə arası hazır olacaq. Əziz dostlar, şorbamız hazırdır. Çox ləzzətli, gözəl, uşaqların sevə biləcəyi bir daddır. Ümid edirəm videomu bəyəndiniz. Bəyəndinizsə videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Gələn videolarda görüşənədək.